Hər vaxtınız xeyir əziz xanımlar, yenidən alış-veriş videosu ilə qarşınızdayam və 150 manata nələr aldım, nələr almaq olar, istədim bunu sizinlə bölüşüm və onu da qeyd edim ki, qiymətlərin artımından hər birinizin təbii ki xəbəri var və mən onu qeyd etmək istəyirəm ki, keçən dəfə də belə bir video çəkmişdim, 136 manatlıq pazarlıq düşündüm ki, bizə 15 gün kifayət edəcək, amma etmədi, 8 gündən sonra artıq bizim bazarlığımız bitmişdi. Bu bazarlığa 149 manat pul xərclədim. Amma müəyyən şeylər istisna olmaqla, onları da video gedişatında deyəcəm. Biri budur, xanımlar. Bunu mələk üçün aldım. Dünən səhifələrin birində qarşıma çıxdı. Qiyməti 11 manatdır. Lövhədir. Deməli, orada yazıb və yaxud da müəyyən şəkillər çəkib və yaxud da nə istəyirsə yaza bilərlər. Göstərirəm sizə. Hər rəngi var. Sadəcə olaraq mən gedəndə artıq bu rəngi qalmışdı. Digər rənglər bitmişdi. Və üstündə bir düyməsi var. Onu basırsınız. Yazdıqları hamısı pozulur və yenidən istifadə edir. Sadəcə mənə üçün hədiyə aldım, yəni səbəbsiz hədiyə, belə deyək, ad günü deyil, sadəcə aldım, qiyməti 11 manatdır. Keçək indi əsas ərzaqlara. Deməli, xanımlar, qiymətlər artımından artıq sizin də xəbəriniz var. Yəni, əvvəl 150 manata biz bəlkə də bir aylıq bazarlıq, yəni bazarlığımızın çox hissəsini edirdik, amma belə, artıq belə deyil. Yəni, bu bazarlıq yəqin ki, bizi ancaq 10 gün görər ya görməz. Bu haqda da gələn videolarımda sizə məlumat verərəm. Başlayaq şirniyyatlardan. Bu şirniyyatı qızım çox sevir. İran konfetləridir. Qiyməti 6 manat 84 qəpikdir. Böyük qızım çox sevdiyi üçün almışam. İndi keçək növbəti deməli, şirniyyatlara. Bilirsiniz ki, qeyd etmişəm ki, mənim uşaqlarım belə çərəzləri çox sevir. Ona görə çox alıram. Kruasan aldım. 2 ədəd ərikli, 2 ədəd çiyələkli, 2 ədəd şokoladlı. Semiçkadır. Kakao 1 paçka aldım qızlar. 2 manat 58 qəpiyə 5 ədəd kakao var idi. Kapuçino aldım. 2 ədəd. Bir ədədi 48 qəpiyə. 4 dənə makofi aldım. Qiyməti bilmirəm neçəyədir. Sonra keçib bu çayları isə Almarket'dən aldım. Bir ədəd Berga çayı aldım. Məndə evdə də çaylar var. Sadəcə olaraq əlavə olaraq aldım və belə gündəlik çaylar. Yəni bir dəfəlik üzr istəyirəm. Bir dəfəlik çaylardan aldım. Deməli 1 manatadır. İçində 20 ədəddir. Çox dadlı çaylardır, onu da qeyd edim. Bəzən olur ki, çay dəmləməyə həvəsimiz olmur, onu da istifadə edirəm. Belə duzlu çeniyalar aldım, 1 manat 76 qəpik ödədim. Sonra mələk çipsilərini belə deyə, çox sevir, ona görə onun üçün bunu aldım. Böyük qızım bu peyniri çox sevir, yəni 3 inək peyniri dadındadır qızlar. Yarım kilosu 4 manat, səhv etmirəmsə 58 ya 68 qəpik idi. Yarım kiloluğunu aldım. Sonra yenə də burada çərəzlərdir. Bu çərəzləri həm evdə uşaqlar yeyirlər və ən çox mən mələyə məktəbə qoyuram bu çərəzləri. 2 ədəd pop keks idi, 2 ədəd balıq kreker idi və tutku piçenyasıdır. Uşaqların çox sevimini düşünürəm ki, piçenyasıdır. Və belə də çay aldım. İçində 24 ədəddir səhv etmirəmsə. Deməli, çiyələkli. Yenə də bunu bəzən ətirli çay istəyəndə istifadə edirik. Sonra, deməli, belə keçub aldım. Klassik alıram mən. Acılı almıram, sadə alıram. Bizim süfrə mayonezlərindən istifadə edirəm. Və Slavyanka yağı. Xanımlar, mən bu yağı çox istifadə edirəm. Zelandiya yağı və digər yağlar var. Mən çox da bəyənmirəm. Mən Slavyanska yağını çox istifadə edirəm. 17 manat idi, səhv etmirəmsə 15 manata endirimdə idi. 15 manata 1 kiloluğunu aldım. Səhər yeməyinə xanımlar. Sonra pal süt aldım 1,5%-li. O da endirimə düşmüşdü. 1 manat 58 qəpiyə səhv etmirəmsə düşmüşdü. Deməli, Fantoladır bu içkinin adı. Bunu da aldım, uşaqlar sevirlər. Sonra yoldaşım maşını təmizləmək üçün belə bir bezdə aldım. Və bu təmizlik vasitələridir xanımlar. Deməli, xlor tərkibli mən maddələrdən, ümumiyyətlə xlorun özündən də mən çox istifadə edirəm, daha çox üstünlüyü ona verirəm. Onlar da ətirləndiricidir, təravətləndiricidir və Pantin şampunu aldım bu dəfə. Həmişə Hilton Shoulders alıram, bu dəfə Pantin şampunu aldım kəpəyə qarşı olanından. Aldım. Bax, beləcə bunları tam açıb sizə göstərmədim, bildiyiniz ki, nələrdir. Və keçək növbəti. Bağlamaya. Yubileynaya piçenya sevilir bizim evdə. Bir neçə günlük şirniyyat almışam ki, bişirməyim. Özümə istirahat vermişəm. Badımcan kürüsü aldım xanımlar. Onu qeyd edim ki, mən bu yay badımcan kürüsü özüm bağlamadım. İndi məcburəm mağazadan alırıq. Mozzarella peyniri aldım. Bizdə həm belə yeyilir, həm də pizza pişirəndə istifadə edirəm. Duru yağ aldım. 1 litrlik biraz da evdə var idi. Sucuk kalbasa mütləqdir. Uşaqlar çox sevirlər bu kalbasanı və eyni zamanda pizza hazırlayanda çox
istifadə edirəm mən ondan. Düyü aldım qızlar. Mən sultan düyüsünə daha çox üstünlük verirəm. Bir də tamaşa düyüsü alıram daha çox. Amma bu dəfə sultan düyüsü aldım və çox sevdiyim düyülərdən biridir. Bəlkə də ilkidir onu deyərdim. Burada isə mələk üçün dəftər və albom aldım. Bəzən evdə, məsəl üçün, baxır qaralaması olmur və yaxud da albomu tez bitir. Mələk bu arada rəsimlə də məşğuldur. Ona görə çox istifadə olunur bizdə albomdan. Çox istifadə edir. Pingvin klokları aldım. Onlar deməli tez-tez istifadə edirəm onlardan. Sonra yenə də masa silmək üçün belə bez aldım. Duru sabun, mələyin məktəbə qoymaq üçün deməli salfetlər və belə bir əl kremi aldım qızlar. Ümid edirəm ki, yaxşıdır. Birinci dəfədə istifadə edəcəm. Ağardıcı, özümə belə bir daraq aldım. Şotka darağım artıq xarab olmuşdu. Yenilədim onu və mələyə məktəbə marker, nəm salfetlər. Bu qədər. Növbədə isə indi baxaq ki, bağlamada nədir. Aha, burada da konfetlərdir. Bilirsiniz ki, bizim ailə hər dəfə qeyd edirəm, şirniyyatı həddən artıq çox yeyir. Yenə də belə bir şokolad aldım. Kilosu 12 manat, 74 qəpikdir. 2 manatlıq bu konfetdən aldım. Çox dadlı konfetlərdir. Keçən videomda da görmüşdünüz. Yenə də belə konfet aldım. Kilosu 11 manatdır. 2 manatlıq bu konfetdən aldım. Yenə də balıq krekir, bayaq deməli digər bağlamada da var idi. 1 manat 36 qəpikli bu konfetdən aldım. 9 manat 70 qəpikdir. Sonra belə bir deməli kebab dadlı çubuqlar var. Yəqin mağazalarda rast gəlirsiniz. Kilo iladır. 1 manat 11 qəpiklikdə ondan aldım. Hazır bağlamada idi. Vanilin kabartma mütləq bizim evdə olur. Çünki bilirsiniz ki, tez-tez şirniyyat bişirirəm. Külləmə deməli kalbası aldım. Ovçular firmasının da belə deyək. Təriflədilər ki, yaxşı kalbasadır. Mən də aldım. 7 manat ödədim. 7 manat 30 qəpik. Kilosu 13 manatdır. Və belə bir bağlamada şirniyyat aldım. Düşünürəm ki 1-2-3 gün bu şirniyyatlardan istifadə edərik. Sonradan mən yenidən bişirərəm və lavaş aldım xanımlar. Balaca lavaşlardan aldım. Növbəti bağlamada ətdir xanımlar. Təxmini 2 kilo yarıma yaxın ətdir. Yəqin ki bizdə ən çox çəkili ət istifadə olunur. Çəkərəm, müxtəlif yeməklər hazırlayaram. Beləcə xanımlar və növbəti bağlamada isə ciyər aldım xanımlar. Deməli, belə deyə mal ciyəridir. Piraşki pişirməyə və yaxud da kartofla qovurmağa xoşlayırıq. Yarım kilo ondan aldım və 2 ədəd mərcan toyuğu aldım. Düşünürəm ki, mərcan toyuğu ən dadlı toyuqlardan biridir. Mən siyəzən toyuğu da istifadə edirəm, mərcan toyuğu da istifadə edirəm. Bu dəfə mərcan toyuğuna üstünlük verdim. 2 ədədinə 12 manat 62 qəpik verdim. Bax beləcə xanımlar, hər birinizə bol ruzu və bərəkət arzu edirəm. Hələlik.